Bu gün sizinlə pəhriz salatı hazırlayırıq. Bunun üçün bizə nə lazımdır? Çox az bir ərzaq lazımdır. İstəsək kahı, istiot, qırmızı və ya balqar istiotu ola bilər. Bu şirin istiotdur. Xiyar, pomidor. Mən bugün kələmdən istifadə edəcəyəm, çünki çox şirin, yumuşaq bir yarpağı olan kələmlər salata uyğundur və kələmlə cəfəri arıqlamaq istəyən adamların birinci dərmanıdır, onu da yadınızdan çıxarmayın. İstərsiz pörtlədin, istərsiz salatını eləyin, amma ki, heç olmasa bir gündən bir siz onu yeməlisiniz. Sosu üçün isə zeytinyağı, limon, bir çay qaşığı, yarım çay qaşığı bal, 2 çay qaşığı soya sosu, duz, istiyot, nanə. Burada Hindistan qozu var və gördüyünüz kimi bir diş sarımsaq var. Buraya istəyən soğandan da istifadə edə bilər, lakin soğan sizin iştahınızı açacaq. Ona görə soğandan bir azacıq uzaq dururuq. Göyətlərin istədiyinizdən istifadə edə bilərsiniz. Mən bugün cəfərdən istifadə edirəm. Lakin şüyüd, keşniş, ispana xasından istəsəz istifadə edə bilərsiniz. Yaşıl nanə. Birinci növbədə sosumuzu hazırlayaq. Bunun üçün bir banka götürdüm. Bura rəndələdiyim muskat rəngləsi ilə sarımsağı əlavə edirəm. Soya sosunu əlavə edirəm. Limon suyunu əlavə edirəm. Balı əlavə edirəm. Və burada biraz duz, istiyot. Duz qoymasaz da olar, çünki soya sosu var və nanə qurusu var. Nanə qurusunu əlimdə ovxalamaq istəyirəm. Duzu qoymamaq şərti ilə bunları bura əlavə edirəm. Duzunu sonra əlavə edəyərik. Duz əlavə edəməyə ehtiyac yoxdur. Tamına baxın, sonra lazımdırsa duz əlavə edə bilərsiniz və zeytinyağı əlavə edirəm, haradasa 1-2 xörək qaşığı və artıq un ağzını bağlayıb yaxşıca qarışdıra bilərsiniz. Bunu çox da hazırlayıb soyuducuda saxlamaq olur, istərsiz bir yavaş-yavaş doğraya bilərik, mən doğrayım, sonra isə sizə qayıdım. Ərzaqlarımızın hamısı doğrandı. Burada kələm, cəfəri, xiyar, istiyot, pomidor. Siz istəsəz qırmızı soğan da əlavə edə bilərsiniz. Mən isə əlavə eləmədim və burada sosumuz var. İndi qabımızı götürürük və hamısını sırayla bura əlavə edirik. Rahatlıq versin deyənə çeynəməlisiniz və pomidorla istiyotumuzu da əlavə edirəm. İstiyotu iri-iri doğramağımın səbəbi var. Kimsə istiyotu xoşlamaz, kimsə xoşlayar. Ona görə baxın, ailə üzvlərinizin nə istədiyinə də fikir verin. Eşəcə bu qarışandan sonra bir azacıq da içinə göyərtisini əlavə edək, qalanın üstünə əlavə edəyərik. İndi artıq sosun əlavə edə bilərik. Bu sosun hamısı bura gedəcək. Salatımız artıq hazırdır. Nəzərinizə çatdırım ki, hər qəbul etdiyiniz yemək 200 qramdan artıq olmamalıdır və kələm insanı ən çox arıqladan tərəvəzlərdən biridir, onu da yadınızdan çıxarmayın. Videonu paylaşın, rəylərinizi yazın, abunə olmayanlar abunə olsun və videonun axıra qədər baxdığınız üçün sizə təşəkkür edirəm.
Sağ olun, sağlıqla qalın, görüşənə qədər.